Bağışlayan və mehriban Allahın adı ilə. Bəhlul Danəndə. Sənin payını verəcəm. Bəhlul Bağdat şəhərinin bazarında buğda və arpa satmaqla məşğul olardı. Gəl ay müştəri, yaxşı buğdan var. Gəlin buğda alın. Mal heyvan üçün yaxşı arpalarım var. Təzə çörək buğdaları var. Gəl ay müştəri. Ay Bəhlul, bir neçə kilo çörək buğdası alıb evə aparmaq istəyirəm. Baş üstə mənim ağam. Mənim satdığım buğdalar çox bəyənilən buğdalardır. Bəs uzun qulağın üçün arpa almaq istəmirsən? Arpalarımız da çox yaxşıdır. Yox canım, tövləsində kifayət qədər saman var. Buyurun, bu da sizin buğdanız. Yaxşı Bəhlulcan, indi mən neçə sikkə pul verməliyəm? Cəmi 3 sikkə verməlisən. Yaxşı baş üstə, bu da sənin 3 sikkə. Buyur. Bugün çox yaxşı gün idi. Demək olar ki, bütün buğdalarımı satdım. İlahi, sənə çox şükür. Aha, bugün qazandığım pullarla birlikdə sikkələrimin ümumi sayı 300-ə çatdı. Allah bərəkət versin. Yaxşısı budur, pullarımı döşəyin altında gizlədim ki, oğruların əlinə keçməsin. Bəli, belə də eləyəcəm. Deyəsən, Bəhlul yatıb, tez gedib onun pullarının yerini tapmalıyam. Qapıdakı açıqdır. Bugün mənim bəxtim gətirir. Münasib vaxt evə girməliyəm. Bəhlul yatıb, şirin yuxudadır. Gedib onun sikkələrini axtarmalıyam. Sikkələrə bir bax. Gör nə qədər sikkə var. Deyəsən oyandı. Vay, ayana. Bura gəl. Oyandı. Ay. Çox qorxulu bir yuxu gördüm. Sikkələrim. Allaha şükür ki, bu sadəcə bir yuxu idi. Yoxsa pullarım əldən çıxmış olardı. Bunun xeyri yoxdur. Gözümə yuxu getmir. Çox etibarlı bir yer tapıb, pullarımı orada gizlətməliyəm. Yox, onları evdə gizlədə bilmərəm. Çünki evin etibarlı qapısı pəncərəsi yoxdur. Oğrular çox rahat bu evə girə bilərlər. Başqa bir şey fikirləşməliyəm. Bəhlul bir neçə saat bu barədə düşündü və belə bir qərara gəldi ki, sikkələrini aparıb bir xarabalıqda gizlətsin. Çünki heç kimin ağlına gələ bilməzdi ki, belə bir xarabalıqda pul sikkələri ola bilər. Bəli, yaxşısı budur, gedim sikkələrimi orada gizlədim. Sakitcə çıxıb ora getməliyəm. Çox qaranlıq bir gecədir. Bazarda da heç kim yoxdur. Sikkələrimi aparıb gizlətməyin üçün çox münasib bir vaxtdır. Axtardığım yer elə buradır. Çox etibarlı bir yerdir. Bu mağazanın sahibi yenə də mağazanın qarşısında yatıb. Nə axmaq adamdır. Bu kişi yuxudan oyanmamış. Mən sakitcə xarabalığa girməliyəm. Bəli, belə də eləməliyəm. Sakitcə, yavaş-yavaş keçib getməliyəm. Bu nə səs idi belə? Kimdir? Gecənin bu vaxtında orada nə iş görür? Bax belə. Bu deyəsən Bəhluldur. Bəli, papağımdan bilinir ki, bu odur. O burada nə iş görür? Görəsən, orada o nəyə gizlətmək istəyir, hə? Bu da belə. Qazdım, qutardım. Artıq sikkələrimi bastırmağın vaxtı gəlib çatdı. İndi arxayınam ki, sikkələrim etibarlı yerdədir. Bax belə. Yaxşısı budur, Bəhlul, məni görməmişdən əvvəl özümü yuxuluğa vururum. Elə bilsin, yatmışam. Nə yaxşı ki, mağaza sahibi hələ də yatır. O yuxudan oyanmamış, mən tez buradan çıxıb getməliyəm. Amma dükan sahibinin oyaq olduğundan Bəhlulun xəbəri yox idi. O çox tamahkar və hiləgər bir insan idi. Bəhlulun oradan uzaqlaşdığını görən kimi qalxıb xarabalığa tərəf getdi. Bəhlul çıxıb getdi. İndi tez gedib baxıb görməliyəm ki, Bəhlul bu xarabalıqda nəyi gizlədirdi. Gəl ay müştəri, çox yaxşı buğdan var, çox yaxşı arpam var. Gəl ay müştəri, gəlin aparın. Cənab Bəhlul, bir neçə kilo buğda istəyirəm. Sənə nə qədər buğda lazımdır, hə? Təxminən 5 dirhəmli olsun. Baş üstə,
Bu da sənin 5 dirhəmli buğdan. Bəhlul qərara gəldi ki, gecə xarabalıqdakı sikkələrini yoxlamağa getsin. İlahi, mənim sikkələrim, sikkələrim yoxdur, sikkələrim yoxdur. Ay Allah, mən neyniyim? İlahi, yəni kim gəlib mənim sikkələrimin yerini öyrənib onları oğurlayıb? Bu mütləq o tamahkar mağaza sahibinin işi olmalıdır. Bəli, onun işidir. Bir şey fikirləşib, sikkələrimi o tamahkardan almalıyam. Bəli, mütləq belə eləməliyəm. Salam olsun sənə, ey mehriban tacir. Bu hardan gəlib çıxdı belə? Bəhlul planını icra eləmək məqsədi ilə dükkan sahibinə xəzinə haqqında danışdı. Dedi ki, təzəlikcə bir xəzinə tapıb və onu bir neçə müxtəlif yerdə gizlədib. Bəli, xəzinə tapmışam. Ancaq hesabdan yaxşı başım çıxmadığı üçün sənin yanına gəlmişəm ki, hesablayıb görəsən mənim nə qədər qızıl sikkəm var. Əminəm ki, bunu yalnız sən bacara bilərsən. Ey tacir, mənə kömək elə. Sən çox doğru bir adamın yanına gəlmişsən. Mən sənin qulluğundayım. İndi sən sikkələrinin sayınıdır, mən də onları hesablayayım. Qulaq az. 2500 sikkəni bir bağda gizləmişəm. 1500 sikkəni də başqa bir bağda. Bunun cəmi nə qədər eləyir? Hə, bunların cəmi 4000 sikkə olur. 2200 sikkəni də başqa bir yerə qoymuşam. İndi nə qədər olur? İndi də 6200 sikkə olur. 6200. İndi yadıma düşdü. 300 sikkəni də bir xarabalıqda gizlətmişəm. Bəhlul bu sözləri ilə dükkan sahibini tamahlandırdığı üçün çox sevinirdi. İndi isə o öz planı əsasında ona sonuncu sözlərini deməli idi. Ancaq bu qədər xəzinə sahibi olmağım mənim üçün problem yaradır. Nəyə görə? Gecələr oğruların qorxusundan yuxum gəlmir. Çox etibarlı bir yer tapıb, aparıb sikkələrimi orada gizlətməliyəm. Əlimə çox yaxşı bir fürsət düşüb. Bəhlulu başa salmalıyam ki, gedib başqa sikkələrini də gətirib xarabalıqdakı sikkələrin yanında bastırsın. Mən də arxayın gedib oradan onun bütün sikkələrini götürə bilərəm. Mən də siz elə bu gecə gedib bütün sikkələrinizi, həmin 300 sikkənizi gizlətdiyiniz xarabalıqda gizlətsəz yaxşı olar. Belə eləsəz, heç bir oğrunun ona əli çatmaz. Bəli, düz deyirsən. Axı, niyə indiyə qədər bu mənim ağlıma gəlməmişdi? Onsuz da oranın yerini heç kim bilmir. Siz deyən kimi eləyəcəm. Bəhlulun bəxti gətirdi. Onun bu planı da baş tutdu. Dükkan sahibi qərara gəldi ki, Bəhlulun yerdə qalan 6200 sikkəsini də ələ keçirtmək üçün oğurladığı 300 sikkəni qaytarıb yerinə qoysun. Mütləq belə eləyəcəm. Oğurladığım 300 sikkəni qaytarıb xarabalıqda öz yerinə qoyacam. Elə bir iş görəcəm ki, bundan sonra oğurluq eləmək sənin ağlından keçməsin. Bəh, necə də böyük bir kisədir. İndi mütləq o kisə qızılla doludur. Mən o qızılla varlanacağım. İlahi, çox şükür, sikkələrim. Sikkələrim qayıdıb gəldi, tapıldı. Bu mağaza sahibi çox namərd adammış. İndi böyük kisəni bastıracam, elə biləcək ki, qızıldı. Açıb görəndən sonra isə heç vaxt oğurluq eləmək istəməyəcək. İndi Bəhlul çıxıb gedəcək. Artıq mənim səbrim çatmır. Tez gedib qızılları oradan çıxarıb götürməliyəm. Bəhlul gedən kimi dükkan sahibi sevincək xarabalığa gedib Bəhlulun bastırdığı kisəni qazıb çıxardır. O elə bilirdi ki, onun içindəkilərin hamısı qızıldı. O kisəsinə bir bax. Ey dadı bir dad, bunların kamısı daş kəsəydi. Bəhlul mənə kələk gəldi. Görürəm ki, çox tez işə başlamışsan. Gəlmişəm, əmin olam ki, sən artıq öz payını almışsan. Başqalarının malına tamah salan insanın mükafatı və payı bax belə olmalıdır. Qoy bundan sonra bir də oğurluq eləmək sənin ağlına gəlməsin. Bəhlul məni gördü. Bir ya, bura oldu.